Biləsuvarda yerləşən qaçqın düşərgəsində məskunlaşan keçmiş məcburi köçkünlərin Cəbrayıl şəhərinə köçü baş tutacaq. Cəbrayıl rayon icra hakimiyyətindən verilən məlumata görə işğaldan azad edilmiş ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramına əsasən yenidən qurulan Cəbrayıl şəhərinə növbəti köç kərvanı yola salınacaq. Köçürülmə prosesi 28-29 oktyabr tarixlərində reallaşacaq. Biləsuvar ərazisində yerləşən və əsasən Cəbrayıllı vətəndaşların məskunlaşdığı qaçqın şəhərciyinə təxminən 10 ailənin doğma yurda qayıdışı təmin ediləcək. Xatırladaq ki, bir neçə gün əvvəl Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşan 36 ailədən ibarət ilk köç kərvanı Cəbrayıl şəhərinə yola salınıb. Onlardan 10 ailə məhz qaçqın düşərgəsində uzun illərdir ki, yaşayan sakinlər olub.